35 min əhalisi olan və 160 kvadrat kilometr olan kiçik bir Avropa ölkəsi olan Liechtenstein rəhbərliyi tərəfindən qeyri-adi bir addım atılıb. Bir neçə sutkalıq kirayə oluna bilən bu ölkə əsasən zəngin turistlər tərəfindən icarə olunur. Gündə sadəcə 70 min dollar ödəyərək özünüzü real olaraq bu ölkənin monarxı kimi hiss edə bilərsiniz.